Ona yaxın klubdan təklif aldı, Qarabağa getmək istəyirəm söylədi. Detallara keçmədən öncə videonu bəyənməyi unutmayın. Qarabağın ötən ilin yayında sıralarına qatdığı Juninho yayda Azərbaycandan bir dəfəlik ayrıla bilər. Premier Liganın geridə qalan 27 həftəsində 15 gol vuran və bombardirlər siyahısına başçılıq edən futbolcuya bir çox təkliflər var. Avropa və Asiyadan ona yaxın klub 27 yaşlı hücumcuya menecerlər vasitəsilə dəvət göndərib. Beşiktaş da daxil, aldığı yeni çağırışlar və vəd olunan pullar Cənubi Amerikalı forwardın fikrini qarışdırıb. Sambaçı Azərbaycanı tərk eləmək istəməsi barədə klub rəsmilərini məlumatlandırıb. O, Atletico Pierre'in yetirməsidir. Atletico ilə yanaşı, müxtəlif illərdə ölkəsində Brazil, Novo Horizontino, Figueirense, Villanova'da da oynayıb. 2020-ci ilin oktyabrında Portugaliya Yüksək Liga təmsilçisi Şavişə keçib. Ötən mövsüm əsas heyət üzvü olduğu Şavişlə Premier Ligada 30 oyunda meydana çıxıb 4 gol vurub. Qarabağ bu transfer üçün qarşı tərəfə 400 min dollar civarında təzminat ödəyib və 3 illik müqavilə bağlayıb.